Çıxarışlı torpaq. Bu həm özü üçün tikib yaşayanlar üçün, həm də maklerlər üçün nəzərinizdə olsun. Kürsü qabaq tərəfdən deməli 1 metr 80 sant, arxadan isə 2 metr 40 santa qalxıb. Bax görürsünüz, kürsü nə qədər qalxıb. İçərisində rahat gəzmək olur. 110 kvadratlıq 3 otaqdan ibarət layihədir. Üzərinə qaldırmaq isə sizin öhdəliyinizə düşür. Ara divarlarına qədər fikir verirsiniz, qoşa daşla inşa olunub. Fundament beton, kəmər, 16-lıq armaturlar. Yəni karkas örülüb, hamısının videosu var. İstəsəniz sizə də göndərə bilərik. Əlavə olaraq onu qeyd edim ki, yerləşmə yeri Saray qəsəbəsi, əsas yola 100-150 metr məsafə. Bakı-Novxanı yoluna isə hardasa 350-400 metr məsafə. Evin yan tərəfində də yer var. Gəlin onu da göstərək. Alqı-satqı istəyirsiniz notariusda, istəsəniz asan xidmətdə. Çünki torpaq çıxarışdır. Sarayın ən prestijli yerlərindən, ən səliqəli küçələrinin birində yerləşir. Evin yan tərəfindən hazırda görürsünüz. Yeri var. Bax, bu 3 sot torpağın qiyməti cəmi 38 min kili ilə bir yerdə. Manata təklif olunur. Əlavə də hər hansı bir suallar yaranarsa, buyurub zəng edə bilərsiniz. Kanala abunə olun, bildirimləri açın. Təşəkkürlər.